Şərtlər təbii ki, çox pisdir. Ora soyuqdur, rütubətlidir. Bizə qədər su var. Uşaqlar suyu çıxarmaq üçün nasos tapmalıdırlar. Əskərlər daima su ilə dolu xəndəklərdə olurlar. Mənəvi cəhətdən çətindir. Bəli, bir çoxları deyir ki, könüllülər sayəsində sağ qalırlar. Ona görə də biz buna sadəcə olaraq biganə qala bilmərik. Əgər biz orada ola bilmiriksə, onların yanında deyiliksə, heç olmasa burada onlara kömək etməliyik. 2 ilə yaxın müddətə davam edən müharibə Ukraynada yaşayan bütün millətləri Rusiya ordusuna qarşı səfərbər edib. Ukraynada doğulan, əslən gürcü olan Timur İlamidze ordunun zəruri ehtiyaclarını ödəmək üçün ətrafında könüllülər toplayaraq aksiyalar keçirməkdədir. O fond yaradaraq doğulduğu ölkənin silahlı qüvvələri üçün pul toplayır. Toplanan pullara ordu üçün dronlar, televizorlar və Starlinklər başda olmaqla müxtəlif texniki vasitələr alınır. Bu vasitələr İlamidze və könüllülər şəxsən döyüş bölgəsində olan əskərlərə çatdırır. Bizimlə söhbətində Timur müharibənin çətinliklərindən danışmaqla bərabər döyüş bölgəsinə yaxın yaşayan mülki insanların humanitar tələbatlarını da qeyd edir. Həm söhbətimlə Rusiya ordusunun Dnepr şəhərində raket zərbələrinə tuş gəlmiş yaşayış binaları ilə tanış oluruq. Bu zaman müsahibim Rusiyanın işğalçı müharibəsinin nəticələrindən və yaşayış məntəqələrinin raketlərə hədəf alınmasından danışır. 2023-cü ilin yanvarında faciə baş verdi. Bura raket atdılar. Bu evdə 45 nəfər ölüb. 2 dəhlizli 9 mərtəbəli binaya. 80 nəfər yaralanıb. Biz həqiqətən ümid edəcəyik ki, bir daha belə faciələr olmayacaq. Nə burada, nə Dnepropetrovskda, nə də ölkəmizin digər şəhərlərində. Yenə də gec-tez qələbə bizim olacaq. Sonda Timur İlamidze müharibə başa çatana dək Ukrayna ordusuna kömək edəcəyini qeyd edərək, bu savaşda Ukrayna xalqının qalib gələcəyinə inandığını bildirir. Buna görə də əskərlərə bizdən istədiklərini çatdıranda, bu hissləri sözlə ifadə etmək mümkün deyil. Onların üzləri, parıldayan gözləri, başa düşürlər ki, kimsə onları xatırlayır. Biz işimizi bilirik, dayanmağı düşünmürük. Bundan sonra daha da çox olacaq. Dnepr şəhərindən İdrak Cəmalbəyli, Amerikanın səsi üçün.